Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Oktyabrın 2-sində Cenevrədə Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin görüşü baş tutacaq. Yeni Sabah Azarmenpress istinadla xəbər verir ki, bu sözləri Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Van Hunanyan deyib. Biz Cənubi Qafqazda davamlı sülhə nail olmağı hədəfləyirik, Hunanyan bildirib. Məlumata görə nazirlərin iki ölkə arasında normallaşma prosesinə dair məsələləri müzakirə edəcəkləri gözlənilir. Qeyd edək ki, Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan sentyabrın 19-unda Nyu-Yorkda görüşüb. Xatırladaq ki, ötən gün bir sıra erməni kivləri oktyabrın 6-sında keçirilməsi planlaşdırılan ayının qeyri-rəsmi sammitində Ermənistanın baş naziri Nikol Paşinyanın da iştirak edəcəyini, habelə həmin görüşdə Paşinyanın özü ilə sülh müqaviləsinin ilkin variantını da aparacağını iddia ediblər. Ermənistan yaxşı başa düşür ki, gələcək iqtisadi artıma nəqliyyat blokadası mane olur. Bugün biz onun götürülməsinə bir addım qalmışıq. Yeni Sabah az xəbər verir ki, bunu Rossiyskaya qazetaya müsahibəsində Rusiyanın baş nazirinin müavini Aleksey Overçuk bildirib. Rusiya dövlət rəsmisinin sözlərinə görə, Ermənistanın nəqliyyat təcridinin aradan qaldırılması bütün Cənubi Qafqazın, o cümlədən Rusiyanın inkişafına ciddi təkan verəcək. Rusiya investisiyalarının Ermənistana axını 5 milyard dollara çata bilər. Bunlar ilk növbədə enerji, nəqliyyat və logistika, eləcə də mədən çıxarma və emal sənayesi sahəsində layihələrdir. Baş nazirin müavini qeyd edir ki, nəqliyyat əlaqələrinin açılması hər iki tərəfə üstünlüklər verir. Azərbaycan vətəndaşları Ermənistan ərazisindən keçməklə Naxçıvana və geriyə getmək imkanı əldə edəcəklər. Ermənistan isə nəhayət, Azərbaycan Respublikası ərazisindən vətəndaşların, nəqliyyat vasitələrinin və yüklərin Rusiyaya, İrana, Orta Asiyaya və geriyə sərbəst hərəkəti imkanı əldə edəcək. Qırx-üç yaşlı müğənni Rəhim Rəhimlinin bu gecə vəfat etməsi hazırda ictimaiyyətdə ən ciddi müzakirə olunan məsələdir. Əgər doğrudan da ürəyində tutmaya qədər qüsur vardısa, kifayət qədər imkanlara malik olan Rəhim Rəhimli niyə həkimə müraciət etməyib? Bəziləri Rəhimin dozadan artıq narkotik qəbul etdiyi üçün öldüyünü açıq şəkildə yazır, bir çox tanınmış və ictimai statuslu şəxs isə üstüörtülü şəkildə işarələr edir. Ancaq üstünə getməyə, hər şeyi adı ilə çağırmağa cəsarət etmir və yaxud ictimai bariyeri aşmaq istəmir. Bəlkə də bunu ölənin dalıca danışmazlar tabusu ilə əlaqələndirirlər. Bəlkə elə zənn edirlər ki, bu həqiqət onun ruhunu narahat edər, cəmiyyətdə onu nüfuzdan salar və s. Eyni münasibəti rəsmi qurumlar göstərir. Səhiyyə Nazirliyi ekspertizanın nəticəsinə uyğun ölümün əsl səbəbini açıqlamayıb və heç açıqlayası da deyil. Hamısı qeyri-peşəkarlıqdandır. Halbuki dünyada bir çox məşhur müğənni, aktyor və yaxud yazar, sənətçinin gənc yaşda narkotikdən öldüyünü dövlət qurumları rəsmən elan edir və dünya mediası da bunu yayır. Whitney Houston kimi ecazkar müğənni narkotikdən ölə bilər və bunu ABŞ səhiyyəsi rəsmən elan edər. Amma bizdə heç bir məşhur narkotikdən ölə bilməz. Niyə? Narkotikdən öldüyünü deməməklə o dünyada sual-cavabdan qoruyuruq. Allahı aldadırıq. Ya pis vərdişə qurşanmasının onun artıq mövcud olmayan imicinə xələl gətirəcəyini düşünürük. Biz dövlət olaraq, xalq olaraq narkotika qarşı mübarizə aparmaq istəyirikmi? Onda deyək yazaq bağıraq. Ki baxın, filan məşhur gənc yaşda bu bəlanın qurbanı oldu. Ay gənc, ay qız, ay oğlan bu zəhirmardan uzaqdır. Hansısa bir məşhurun narkotikdən ölməsini elan etməyin özü də narkomaniyaya qarşı bir mübarizə forması olmalıdır. Əslində insanlar onsuz da bilir, baxın sosial şəbəkələrə, hər şeyi özünüz müşahidə edəcəksiniz. Sadəcə biz problemi örtbastır etməklə məşğuluq, güya bununla problem yox olur. Dərdi bəlanı açıq deyib, üstünə getməklə həll edirlər, örtbastır etməklə yox. Allah hamısına rəhmət eləsin, kim necə yaşayıb, necə ölübsə, onu mühakimə etmək bizə düşməz, hər şeyin cavabını soracaq qüvvə var. Bizə düşən həqiqəti demək və narahat olduğumuz məsələləri həll etməkdir. Hindistan Ermənistanla çoxlu sayda raket, reaktiv mərmi və sursatların ixracına dair müqavilə imzalayıb. Müqavilələrin ümumi məbləği tam olaraq açıqlanmasa da, yaxın aylarda Ermənistana təqribən 245 milyon ABŞ dolları məbləğində silah göndəriləcəyi bildirilir. Həmçinin Hindistan ilk dəfə olaraq Pinaka çoxlüləli reaktiv atış qurğularını ixrac edəcək. Bəs görəsən Hindistanın belə bir addım atmasının səbəbi nədir və bu Azərbaycana qarşı təhdidləri artırırmı?
Mövzunu konkret aza şərh edən politolog Əhəd Məmmədli bildirib ki, bu yaxınlarda sosial mediada dünya üzrə sorğu keçirilib. Sorğunun keçirilməsində məqsəd ən çox islamofobiya olan ölkələrin siyahısını tərtib etmək olub. Beləliklə, ilk üçlükdə olan ölkələrdən də biri Hindistandır. Hindistan əhali sayına görə dünyanın ən böyük ikinci ölkəsidir. Amma bu dövlət İslam ölkələrinə, xüsusən də Pakistana qarşı daim müharibələr aparıb. Kəşmir məsələsi bunun bariz nümunəsidir. Pakistanın Azərbaycanla yaxınlaşması Hindistanın Ermənistana olan rəğbətini daha da artırır və İrəvanı dəstəkləməyə sövq edir. Ermənistan isə bundan maksimum yararlanmağa çalışır. Politoloqun sözlərinə görə, rəsmi Bakı başqa ölkələrlə siyasi-hərbi ticarət aparmasaydı, bu zaman Hindistanın Ermənistana yardımına Azərbaycan üçün təhlükə saymaq olardı. Amma hazırda Azərbaycanın Rusiya, Pakistan, İsrail, Türkiyə və digər ölkələrlə hərbi razılaşması və ticarəti var. Ona görə də Hindistanın Ermənistana satdığı raketlərin iki ölkə arasındakı balansı ciddi şəkildə dəyişəcəyinə inanmıram. Amma yenə də Azərbaycan ehtiyatlı olmalı və öz hərbi arsenalını gücləndirməlidir. Eyni zamanda Hindistana mesaj göndərməlidir ki, onun bu addımları Ermənistanın revanşist meyillərini daha da artırır. Yəni, Azərbaycan bu məsələdə Hindistana ən azı öz etirazını bildirməlidir. Şoka salmaqla yanaşı, Azərbaycanın Zəngəzur dəhlizinin bitməsini gözləmək əvəzinə, İrandan keçməklə Ermənistan sərhədinə paralel olaraq, belə bir dəhlizlə irəliləməyə hazır olduğunu ifadə edirdi. Doğrudan da Ermənistandan keçən marşrut tamamlansa belə, Bakı İrandan keçən marşrutla davam edə bilər. O zaman Zəngəzur yolunun hansısa hədə-qorxu ilə bağlanması təhlükəsi istər İrəvan, istərsə də Moskva tərəfindən təzyiq aləti kimi istifadə oluna bilməzdi. Rusiya Federal Təhlükəsizlik Xidmətinin Sərhəd Mühafizə Xidmətinə 2020-ci ildə imzalanmış atəşkəs sazişinə əsasən nəqliyyat əlaqələrinin təhlükəsizliyinə nəzarət etmək tapşırılıb. Həmçinin qeyd edək ki, Zəngəzur dəhlizi Rusiyanın da marağındadır. Bu, Ermənistanla Rusiya arasında Azərbaycandan keçməklə, eləcə də İranla Rusiya arasında dəmir yolu əlaqəsini təmin edə bilər. Eyni zamanda Ermənistan və İran Culfadan keçən dəmir yolu əlaqəsi əldə edəcəkdilər ki, bu da Sovet dövründə də mövcud olub. Rusiyanın Ukraynaya qarşı müharibəsi strategiyaları getdikcə daha çox Baltik dənizindən Qara dənizə qədər uzanan intermarium təhlükəsizlik strategiyasının məqsədəuyğunluğunu Qərb strategiyası nöqteyi nəzərindən nəzərdən keçirməyə vadar etdiyindən Zəngəzur dəhlizi də iki ölkə arasında təhlükəsizlik zonasını gücləndirəcək. Məhz buna görə də Rusiya Zəngəzur dəhlizindən keçən dəmir yolu xəttini şərh etməkdə çətinlik çəksə də, Qars-Tiflis-Bakı dəmir yoluna həvəsinin olmadığını göstərdi. Bununla belə Rusiyanın Ukraynaya qarşı müharibəsi Moskvanı beynəlxalq səviyyədə təcrid edib və Rusiyadan yan keçən şərq-qərb tranzit əlaqələrini daha zəruri edib. Zəngəzur dəhlizinin hələ də daha geniş geoiqtisadi əhəmiyyəti var. Qazaxıstan prezidenti Kasım Jomart Tokayev Bakıda səfərdə olarkən ikitərəfli münasibətlərin intensivləşdirilməsi, xüsusən də Transxəzər beynəlxalq ticarət dəhlizindən istifadənin artırılması yolu ilə daxil olan bir sıra sənədləri imzalayıb. Ancaq Rusiya burada narahat vəziyyətdədir. Zəngəzur dəhlizinin tikintisi Moskvanın marağında olsa da, qeyd olunan səbəblərə görə, marşrut həm də Türkiyənin Azərbaycan və Titr vasitəsilə Orta Asiyaya logistik imkanlarını artıracaq. O, eyni zamanda Mərkəzi Asiyanın Cənubi Qafqaz vasitəsilə Avropaya çıxışını genişləndirəcək. Təkcə Türkiyə deyil, Avropa İttifaqı da Mərkəzi Asiya ilə logistik əlaqələrini gücləndirmək üçün artıq Azərbaycana baxır. Bu perspektiv Qazaxıstan, Qırğızıstan, Türkiyə və Özbəkistanın daxil olduğu Türk Dövlətləri Təşkilatına üzv dövlətlərin intensivləşmiş ikitərəfli və çoxtərəfli əməkdaşlığı ilə əsaslandırılır. Bu əməkdaşlıq bu yaxınlarda keçirilən sammitində qəbul edilmiş Türk dünyasına baxış 2040 proqram sənədi çərçivəsində müəyyən edilir. Məhz Tokayev bu çərçivədə İlham Əliyevlə strateji əlaqələrin möhkəmləndirilməsi və müttəfiqlərin qarşılıqlı fəaliyyətinin dərinləşdirilməsi haqqında bəyannamə imzalayıb. Bu strategiya aidiyyəti ölkələr üçün Çin və Rusiyanın artan iddiaları arasında artan manevr azadlığı təmin edir.